Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Yeni verilişlə qarşınızdayıq. Yeni verilişimiz keçmişə baxış adlanır. Bu verilişdə Azərbaycan tarixinə, Azərbaycan tarixşünaslığına nəzər yetirəcəyik. Verilişimizdə həm söhbətlərimiz, tarixçilərimiz olacaq. Bugünkü verilişimizin qonağı əməkdar müəllim, tarixçi İlham Məmmədov və tarixçi müəllim Anar Murtuzovdur. Xoş gördük, xoş gəlmişsiniz. İlk mövzumuz Azərbaycan tarixinə ümumi baxış olacaq. Belə deyək, ümumiyyətlə Azərbaycan tarixinin öyrənilməsi, Azərbaycan tarixinin araşdırılmasının əhəmiyyəti nədir? Bir tarixçi gözü ilə, yəni bir tarixçi düşüncəsi ilə buna yanaşsaq. Bizim atababalarımız, varislərimiz vaxtı ilə çox zəngin dövlətçilik ənləri yaratıblar. Və Azərbaycan tarixinin tədridi, Azərbaycanda aparılan arxeoloji qazıntılar bir daha sübut edir ki, Azərbaycan dövlətçiliyinin tarixi İrdan və 3-cü minilliyə gedib çatır və bu dövlətçilik tarixi zəminində hal-hazırda Azərbaycanın müstəqil dövləti yaradılır. Ona görə də Azərbaycan dövlətinin müstəqilliyini möhkəmləndirmək, bunu daha da inkişaf etdirmək üçün şübhəsiz ki, biz həm təbii ki, sosial-iqtisadi sahədə, daxili-xarici siyasətdə, mədəniyyət sahəsində, təhsil sahəsində mühüm islahatlar aparmaqla yanaşı, eyni zamanda dövlətçilik ənənələrinin öyrənilməsi baxımından da tədqiqatlar aparmalıyıq. Və təbii ki, Azərbaycan xalqının bu zəngin dövlətçilik ənənələri bizə müstəqil dövlətimizi daha da inkişaf etdirməkdə və tərəqqi etdirməkdə bizə çox böyük yardımcı ola bilər. Və məlumdur ki, bu Azərbaycan regionu, bizim yaşadığımız bu vətən, tarixən Qafqaz Sıradağlarından şimalda başlayaraq, cənubda Qızıl Üzən, farsça Səfedrud deyirlər, oraya qədər şərqdə Xəzər dənizindən, qərbdə isə Tiflisə, Beyrəvan şəhərdə oxulmaqla, Dəbildə daxil olmaqla geniş ərazini əhatə edən böyük bir regiondur. Azərbaycan deməli, coğrafi mövqeyi, strateji mövqeyi çox böyük əhəmiyyətə malikdir. Deməli, həm bu bölgə, məsələn, coğrafi nöqteyi nəzərdən dağlı ölkə olmasına baxmayaraq, burada həm kontinental iqlim, eyni zamanda subtropik iqlim var. Burada insanların ən qədim zamanlardan yaşaması üçün böyük imkanlar var. Həm təbii iqlim şəraiti, zəngin təbii ehtiyatlar və eyni zamanda Azərbaycan elə böyük əhəmiyyətə, strateji əhəmiyyətə malikdir ki, həm şimaldan cənuba, şərqdən qərbə böyük axınlar xeyir hissəsi bizim ərazimizdən getmişdir. Ona görə də Azərbaycan strateji baxımından da böyük əhəmiyyətə malikdir. Hələ indi də bu saat Azərbaycanın böyük strateji əhəmiyyəti böyük dövlətləri cəlb edir. Ona görə də burada bir sıra müxtəlif proseslər getmiş. Xüsusilə həm də qədim dövrdə həmin prosesləri öyrənmədən Azərbaycanda ən qədim zamanlardan yaşayan etnik cəhətdən türk mənşəli tayfalarından eyni zamanda Azərbaycana gələn digər dildə danışan tayfaların burada qaynayıb qarışması proseslərini, assimilyasiyasını öyrənmədən biz müasir deməli dövrdə Azərbaycanda gedən prosesləri əlbəttə ki xüsusilə etnik prosesləri əsasda öyrənə bilmərik. Ona görə də belə hesab edirəm ki bu verilişin çox böyük əhəmiyyəti var. Azərbaycan tarixini deməli, öyrənmək, onun ayrı-ayrı bölgələrinin Azərbaycan ümumi Azərbaycan tarix kontekstində əhəmiyyətini araşdırmaq üçün bu veriliş indi bizim qonaqlarımızın, tarix müəllimlərini bura cəlb edəcək, digər qonaqların da diqqət mərkəzində olacaq. Ona görə də bu verilişin yaradılması, Azərbaycan tarixini öyrənmək, xüsusilə onun deməli, tərkibində Qubanın da bu bölgə kimi Azərbaycan tarixində tutduğu mövqeyi yerə öyrənmək baxımından bu deməli, bizim müasir dövlətimizi daha da möhkəmləndirmək baxımından böyük əhəmiyyətə malikdir. Və eyni zamanda aydın məsələdir ki, hal-hazırda Azərbaycan müstəqil dövlət kimi inkişaf edərək dünyaya bütün sahələrdə inteqrasiya edir. Həm mədəniyyət sahəsində, iqtisadi sahədə, siyasi sahədə və bu inteqrasiya prosesləri bir daha bizi məcbur edir ki, biz Azərbaycanın dövlətçilik tarixini öyrənməklə həmin inteqrasiya proseslərinə daha inamla daxil ola bilək. Və dövlətçiliyimizin tarixini öyrənmək həm də ona görə böyük əhəmiyyətə malikdir ki, Azərbaycan dövlətinin yaradıcıları, onun yaşadanlar nəticə etibarilə bizim gənclərimiz olacaq. Onlar öz keçmişini, öz ulularının zəngin dövlətçilik ənənələrini dərk etmədən Azərbaycanın daha da inkişafına əlbəttə irəli apara bilməzlər. Anar müəllim, ümumiyyətlə bu Azərbaycanın qədim tarixi öyrənilməsi, bütün bunlar nəyə söykənir, nəyə əsaslanır? Ümumiyyətlə, mən ilk öncə sizin televiziyaya bu yeni bir layihə başlaması münasibəti ilə bir tarixçi kimi
Öz təşəkkürümü bildirirəm ki, təşəkkür edirəm. Məhz bu verilişlər, bu layihələr vasitəsilə bizim gənc nəslinin maariflənməsində böyük xidmətlər göstəriləcək və o gənc nəslin milli mənəvi dəyərlərimizə sahib çıxaraq gələcək nəslə milli mənəvi dəyərlərimizin, mədəni irsimizin, tariximizin o kənar təsirlərə məruz qalmadan ötürülməsində mühüm əhəmiyyət kəsb edəcəkdir. Verilişin adı da keçmişə nəzərdir, diqqət. Keçmişə baxış. Keçmişə baxışdır. Və biz də o keçmişə baxaraq, orada nəticəyə gələrək gələcəyə məhz bu irsimizi daha gözəl şəkildə çatdırmaq üçün mənə elə gəlir ki, böyük əhəmiyyətə malik olacaqdır. Tarixin araşdırılması bu sahədə siz müxtəlif dövrlərdə Azərbaycan tarixinin çox rəngarəng tarixi çalaları olmuşdur və bu da təbii ki, Azərbaycanın həm yerləşdiyi strateji coğrafi mövqeydən asılı, həmçində onun qonşu dövlətlərlə münasibətlərindən daha çox irəli gəlir. Azərbaycan hamımıza yaxşı məlumdur ki, ən qədim dünyanın yaşayış məskənlərindən biridir və Azərbaycan da həm mədəniyyət yarımızdan əvvəl min illər əvvələr gedib söykənir, həmçinin də dövlətçilik ənəllərimiz. Və təbii ki, belə bir zəngin tarixə malik olan ərazinin də müxtəlif mənbələrin tarixinin öyrənilməsi üçün müxtəlif maddi və mədəni maddi və yazılı mənbələri mövcuddur və bu mənbələrin öyrənilməsində Azərbaycanın həm yerli tarixçilərinin, həm də xarici tarixçi və səyyahların çox böyük əhəmiyyəti olmuşdur. Və mənə elə gəlir ki, məhz bu tarixin öyrənilməsində həmin bu şəxslərin bizə miras qoyduğu yazılı maddi mədəniyyət nümunələri məhz mühüm əhəmiyyət kəsb edir. Elxan müəllim, tarixin atası hesab olunan Herodota deyirlər ki, tarixin yaşı neçədir, deyir qədimdir. Bəs Azərbaycan tarixinin yaşı, Azərbaycan tarixşünaslığının əsası nə vaxt qoyulub, tarixi nə vaxta gedib çıxır? Ümumiyyətlə, tarix elmində belə bir fikir var ki, deməli, ən qədim yaşayış məskənləri Afrikanın şimal-şərqindədir, deməli, orada Olduvay dərəsi var, Rodolf Gölü sahilində. Orada ən qədim insanlar məxsus olan insan sümükləri, əmək alətləri təqribən 2 milyon bundan əvvələ aiddir. Ancaq Azərbaycanda aparılmış qazıntılar Azərbaycanda ən qədim insanların hələ 1,5 milyon əvvəl yaşadığını sübut edir. Bu, onu göstərir ki, Azərbaycan yer kürəsində ən qədim insanlıq məskənlərindən biridir. Qədim insanların yaşadığı məskənlərdən biridir. Və bu da Azərbaycanın həm birinci növbədə iqlim şəraitinə əlaqədardır, eyni zamanda Azərbaycanın təbii sərvətləri, bunlar hamısı Azərbaycanda qədim insanların yaşamasına imkan yaradan amillərdən biridir. Azərbaycanda hələ 19-cu əsrdə, sonra 20-ci əsrin əvvəllərində, ondan əvvəlki dövrdə aparılmış arxeoloji qazıntılar zamanı bəzi yaşayış məntəqələri, qədim deməli, insan məskənləri aşkar edilmişdir. Ancaq qeyd etmək lazımdır ki, Azərbaycanda ən qədim insanların öyrənməsi, elmi baxımdan öyrənməsi 19-cu əsrə aiddir. Və xüsusilə 20-ci əsrdə və ən çox da Azərbaycanda sayı takibində qurulandan sonra Azərbaycanda yaşayış məskənlərinin, ən qədim məskənlərinin öyrənməsi daha sistemli şəkildə aparılmışdır. Və bu da Azərbaycanda, və məsələn... Təbii ki, burada Abbasqulam Abakixanovun adını xüsusən qeyd etmək lazımdır. Həm də bizdən ötürü fəxirdir ki, Qubalı olub Abbasqulam Abakixanovda. Abakixanın oğludur. Və Abbasqulam Abakixanov Azərbaycanda tarixşünaslıq elminin qoyulmasına böyük xidmətlər göstərmiş şəxsdir. Ancaq Azərbaycanda daha qədim yaşayış məskənlərinin öyrənilməsi, bunlar arxeologların işidir. Ona görə Azərbaycanda arxeoloji tədqiqatlar 19-cu əsrdə aparıldı. İndi təəssüflər olsun ki, o dövrdə Çar Rusiyası Azərbaycana müstəmləkə münasibəti bəslədiyinə görə bu işlər sistemli şəkildə aparılmırdı. Ancaq 19-cu əsrdə aparılmış qazıntılar Azərbaycanın qədim yaşayış məskənləri olmasını sübut edən deməli, bir sıra faktlar aşkar etmişdir. Sovet hakimiyyət dövründə bu daha sistemli şəkildə öyrənilir və məlumdur ki, görkəmli Azərbaycan arxeologu Məmmədəli Hüseynov Azıq mağarasında, deməli, Pizdor rayonu ərazisində, Qoruçay vadisində qazıntılar apararkən həmin deməli, mağaradan təqribən 350-400 min il bundan əvvəl yaşamış qadına məxsus olan alt çənə sümüyünü aşkar etmişdir və bu həm Azərbaycan tədqiqatçıları, eyni zamanda beynəlxalq səviyyədə tədqiqatlar göstərmişdir ki, bu qədimliyinə görə 3-cü ya 4-cü tapıntı hesab edilir. Yəni, bunlar Azərbaycanın ən qədim yaşayış məskənləri olmasını bir daha sübut edir. Ondan sonra Azərbaycanda daş dövrü ilə yanaşı, məsələn, mis,
Tunç, Erkin Dəmir dövrü istidməli abidələrin öyrənməsində sistemli şəkildə Azərbaycanda tədqiqatlar aparılmışdır. Məsələn, Sahili Qazıyev, Görkəmli Azərbaycan arxeologudur. Azərbaycanda Tunç dövrünün öyrənməsi istiqamətində Azərbaycanın bir sıra yaşayış məskənlərində bu işlər aparılmışdır. Məsələn, bizim mənə görkəmli alimimiz bu bir müddət əvvəl öz dünyasını deyilmiş görkəmli alim Azərbaycan Milli Elmlər Akademiyası müxbir üzvü İlyas Babayev, o da Azərbaycan arxeologiyasını Azərbaycanda qədim dövlətlərin öyrənməsində onun çox böyük xidmətləri var. Dünyada onun əsərləri tanınır və onun əsərləri istinad nöqtəsidir. Azərbaycanda eyni zamanda həmçinin təkcə Şimali Azərbaycanda yox, o cümlədən Cənubi Azərbaycanda Təbriz, Urmiya və digər ərazilərdə də aparılmış qazıntılar Azərbaycanın qədim yaşayış məskənlərindən biri olması haqqında elmi fikirləri təsdiq edir. Ona görə də Azərbaycanda insan məskənlərindən aşkar edilməsi, sonradan digər nəsillərin burada yaşaması, tədricən ibtidai cəmiyyətin dağılması, sinifli cəmiyyətin meydana gəlməsi və dövlətçiliyin bərpa edilməsi istiqamətində bu tədrici inkişaf davam etmişdir. Və nəticə itibarilə Erdəmir 3-cü minlikdə artıq Azərbaycanda dünyanın ən qədim dövlətlərindən biri olan Araqda dövləti meydana gəlmişdir. Urmi gölünün cənubunda yerləşən bu ərazidə Araqda dövlətində qədim dövlətçilik yaradılmışdır. Araqda dövləti dövlət qurumudur. Ancaq artıq sinifli cəmiyyətdə keçirdiyi bir daha sübut edir. Və ondan sonra Azərbaycanda Lullubi, Kuti dövlətləri bu yerdən və 3-cü minin 2-ci yarısına aid olan dövlət qurumlarıdır. Bunların da tədqiqi sayəsində müəyyən işlər görülmüşdür. Özdə bir şey qeydmək lazımdır ki, həmin dövlətlərin öyrənilməsi artıq təkcə arxeoloji abidələr əsasında yox, eyni zamanda həm də yazda qaynaqlar əsasında da həyata keçirilmişdir. Hələlik Azərbaycanda ən qədim dövlətlərin, dövlət qurumların yaşadığı ərazilərdə yazılı qaynaqlar, mənbələr tapılmasa da ancaq Azərbaycanın cənubunda qonşu iki çay arası Mesopotamiya deyilən bölgədə tapılmış mix yazılar, gillövhə üzərində yazılmış yazılar və bu yazıların ingilis, alman alimləri tərəfindən tədqiqi göstərir ki, həmin onların Akkad, Şumer yazılı mənbələrində, qaynaqlarında Araqda dövləti haqqında, Kuti, Lullubi dövlətləri haqqında məlumatlar var. Elxan həmin, çox özür istəyirəm, elə o mövzuna toxunacaqdım ki, siz dediniz ki, Azərbaycan ərazisində kifayət qədər yazılı mənbələr tapılmadığına görə öyrənilməyib. Bunu dəqiqləşdirmək istəyirdim. Azərbaycanda ümumiyyətlə, tarixin öyrənilməsində arxeologların, antropologların, etnografların rolu böyükdür. Azərbaycanda bu mütəxəssislər kifayət qədər var mı? Azərbaycanda təbii ki, bu sahəyə 20-ci əsrdə, yaxın mənim də düzgün buyurdu, diqqət daha çox ayrılmışdı. Lakin son dövrlər bir balaca bu sahə ilə bağlı durğunluq yaşandı. Və bizim elə həm yerlimiz olan İlyas Babayev numizmatika elmi sahəsində də çox böyük xidmətləri olmuşdu və o elə Azərbaycan ərazisində qədim pul nümunələrinin tapılmasında, onların işlənilməsində bir sıra məqalələri çıxmışdı. Və məsələn, o numizmatika nümunələrinin də tapılması bir maddi mədəniyyət nümunəsi kimi, maddi mənbə kimi əsas hesab edilə bilərdi. Azərbaycanın qədim tarixinin öyrənilməsində biz daha çox diqqət yetirə bilərik ki, Aşurbanipalın qədim kitabxanasında, hansı ki, eramız əvvəl 1-ci minillikdə o kitabxana yandırıldı, məhv oldu. Və orada toplanmış materiallar Azərbaycan tarixinin, qədim tarixinin öyrənilməsində daha çox əhəmiyyət kəsb edirdi. Əsuslar olsun ki, həmin dövrə aid bizim ərazimizdə yazılı mənbələr aşkar edilməmişdi. Bəlkə də var nə vaxtsa üzə çıxacaq. Və bununla bağlı da mütəxəssislərimiz elə ki, mənə gəlir ki, yoxdur. Çünki əgər tapılsın gerek ki, o sahə ilə də bağlı mütəxəssislərimiz işləsinlər və o sahəni tədqiq eləsinlər. Lakin ondan sonraki dövrlərlə bağlı bizdə həm digər ərəb mənbələrlə, fars mənbələrlə işləyən xeyli sayda tarixçilərimiz var. Antropologlarımız isə antropologiya sahəsində də xeyli sayda mütəxəssislərimiz var və bu sahələ məşğul olan mütəxəssislərimiz Azərbaycanda qədim insan qalıqlarının məhz bu əraziyə məxsus olmasını sübut etmişdilər və bununla bağlı da onlar da elmi tədqiqat əsərlərində geniş yer ayrılmışdı.
arxeologiya sahəsində görülən işlər Büyükü gündə Arxeologiya İnstitutunun, Elmlər Akademiyasının Arxeologiya İnstitutunun ekspedisiyaları Azərbaycanın müxtəlif ərazilərində daima işləyirlər və çox sevindirici haldır ki, Azərbaycanın Aran bölgəsində, digər ərazilərdə, Naxçıvan ərazisində, qərb istiqamətində olan ərazilərimizdə xeyli sayədə yeni qədim dövrə aid olan maddi mədəniyyət nümunələrinə rast gəlinir və bunlar da biz maddi mənbə kimi məhz Azərbaycanın qədim dövr tarixini öyrənilməsində mühüm əhəmiyyətə malik olan yaşayış məskənləri aşkar edilir. Və həmçinin orada bizim o qədim mədəniyyətimizin, həmçinin qədim insanların məişət həyatının necə yaşamasını bir daha sübut edən xeyli sayda nümunələr ictimaiyyətə təqdim edilir. Baxdığı mən əlavə edeyim. Məlum olduğu kimi dünyanın ən qədim sivilizasiya məskənlərindən biri, bəlkə də ən qədimi Mesopotamiyada Kişay yarasıdır. Və orada hələ Erdəmər 7-ci minin axırında, Erdəmər 6-cı min əvvəllərində buraya Türk mənşəli tayfalar Altaydan gəlmiş və Erdəmər 6-cı minlikdə artıq ilk dəfə dünyada əkinçilikdə, arpa buğda istehsalı məşğul olan tayfalar Mesopotamiyada məskunlaşmış Altaydan gələn Türk mənşəli tayfalardır. Dünyanın ən qədim dövlətlərindən biri də Şumer dövləti. Bu da Türk mənşəli Şumer xalq tərəfindən yaradılmışdır. Və o Şumer yazısı da məhz həmin Türk mənşəli xalq tərəfindən tərtib edilmişdir. Bu mix yazıları Dimismara oxşadığına görə belallanır və həmin Şumer yazılarını ilk dəfə 19-cu əsrdə İngilislər Diraqı müstəmləkə sarıq altında alarkən o mix yazıları aşkar edilmişdir və həmin mix yazılar yazılmış löfələr, gil löfələr Böyük Britaniya Muzeyinə aparılmış və orada İngiliz alimləri həmin Şumer yazılarının transkripsiyası ilə məşğul olmuş və onu sirrlaşmışlar. Təbii ki, məsələn, Rusiya Elmlər Akademiyasında, Çar Rusiyası dövründə həmin qədim yazılara öyrənən mütəxəssislər var idi və Anar mənim də dediyim ki, dediyi kimi də Azərbaycanda da bu sahədə bu mix yazıdan oxunmasına da qədər bizim mütəxəssislərinin yetişdirməsi Sovet dövründə bəzi təşəbbüslər edilmişdir. Məsələn, Azərbaycanın görkəmli tarixçi alimi Yusuf Yusufov, böyük Sovet medievisti Struvianın tələbəsi olub, o mix yazılarını öyrənib və mix yazıları ilə yazılmış mənbələrə malik olan Elam dövlətinin tədqiqatçısıdır. Təəssüflər olsun ki, Yusufov bu görkəmdə alim Azərbaycan tarixinin sinifinin həm də dərsliklərinin birinin müəllifidir. O həmin yazıları oxumaqla Elam dövlətinin tarixindən qədər tədqiqat dərslərində aparmışdır və onun elmi nailiyyətləri dünya ictimai tərəfindən tanınır. Yenə də Anar mənim deyir ki, təəssüflər olsun ki, Azərbaycan İnstitutunun Akademiyası bu istiqamətdə həmin mütəxəssislərin yetişdirilməsi üçün lazımi tədbirlər görmədi. Ancaq Azərbaycan Respublikasının prezidenti, möhtərəm cənab prezidenti İlham Əliyevin Azərbaycan dilinin inkişafı haqqında məlum fərmanı var. Orada qədim dillərin Azərbaycanda öyrənilməsi istiqamətində, yəni mütəxəssislər yetişdirilməsi istiqamətində artıq Elmlər Akademiyamız bu sayədə iş aparır və biz inanırıq ki, çox tezliklə qədim yazıların, yəni məsələn heroqrif yazılardır, mix yazılardır və digər yazıların transkripsiyası oxunmasına ara qədər bizim də mütəxəssislərimiz ilk mənbələrə əsaslanmaqla öz tədqiqat işlərini daha da genişləndirəcəklər. Mirhevdən Mirzəyevidir son dövrlərə qədər qalmışdı o mix yazılarla bağlı. Həm də o şərq tarixinin araşdırılması kimi o da rəhmətə getdiyini deyəni yəni ki, bizim tarixçilərimiz yetişəcək. Mirhevdən elə gəlir ki, araşdırmalar biraz da genişlənsə, ilk insanın izləri nəinki dediyiniz kimi azıq mağarasında, eyni zamanda da yəni qədim insan nə işlərlə məşğul olub, əkinçiliklə məşğul olub, yığımçılıqla məşğul olub. Yəni hətta şimal regionunun da iqlimi buna imkan verir ki, əkinçiliklə, heyvandarlıqla məşğul olmaq üçün geniş imkanlar verir. Axtarılsa təbii ki, yəqin ki, buradan da şübhəsiz tapılar. Azərbaycan tarixinin qədim dövrlərinə nisbətən orta əsrlər dövrü, xüsusən də xanlıqlar dövrü daha geniş öyrənilir. Bu nə ilə bağlıdır? Yəni, dediyiniz kimi kifayət qədər mənbənin olmamağının əsaslanırmı qədim dövrə nisbətən orta əsr dövrləri, eyni zamanda da
19-cu əsrin əvvəlləri, 18-ci əsrin sonları, bu dövrlər daha geniş öyrənməyin səbəbləri nədədir? Ümumiyyətlə, tarixin tarifində də deyilir ki, insanların necə yaşadığını, onların necə və necə dəyişdiyini, xronoloji ardıcılığını öyrənən elm tarix elmidir. Və biz bu proseslərə xronoloji ardıcılıqla baxdıqda görürük ki, təbii ki, insanlar mükəmməlləşdirdikcə, onların forması dəyişdikcə, dünyaya baxışları dəyişdikcə, onlar haqqında məlumatlar da çoxalır. Əgər biz qədim dövrünə bağlı, əgər insanların təkcə onların fəaliyyətini maddi mənbələr əsasında izləyirdiksə, sonraki dövr üçün isə artıq yazılı mənbələrin çoxluğu daha üstünlük təşkil edir. Və bu mənbələrin, yazılı mənbələrin çox olması, məsələn, erkən orta əsrlərdən başlayaraq, müasir dövrə qədər tarixşünasının daha geniş şəkildə tədqiq olunması və öyrənməsi üçün daha real şərait yaradır. Məsələn, ona görə də biz məsəl üçün baxanda görürük ki, erkən orta əsrlər dövrü və eramızdan əvvəlki ilk əsrlər də daha çox Yunan müəlliflərinin, ümumiyyətlə, qədim qitə adlanan Avropa müəlliflərinin əsərlərinə yanaşı artıq şərq müəlliflərinin də, şərqdə yetişən o dövr üçün səyyahların da xeyli sayda tədqiqat materiallarına rast gəlinir, onların əl yazmalarına rast gəlinir və bu da imkan verir ki, bugünkü günün müasir dövrün tarixçiləri tərəfindən həmin dövrün daha geniş şəkildə tədqiq olunması, öyrənilməsi üçün mümkün qədər onların əlinə fakt versin. Bundan əlavə, həmçinin bu dövrdə digər maddi mənbələrin də çoxluğu, həmçinin daha qədim maddi mədəniyyət nümunələrinə nisbətən bu dövrdəki maddi mədəniyyət nümunələrinin daha yaxşı halda qalması bu dövrün öyrənilməsi üçün daha geniş imkanlar yaradır. Məncə, belədir. Sizin fikriniz varsa, siz də buyurun mənə. Ümumiyyətlə, tarixi inkişafın mərhələləri var. Məsələn, insan cəmiyyəti ilk dəfə ən qədim dövrlərdə meydana gəlində onlar ibtidai icma cəmiyyəti şəraitində yaşayıb və sinifli cəmiyyət meydana gələnə qədər insan həyatı, onların təsərrüfat fəaliyyəti, hətta dünya görüşü, dünyaya baxışı ancaq arxeoloji abidələr, maddi mədəniyyət abidələri əsasında öyrənilib. Dövlətçilik meydana gəldikdən sonra artıq dövlətçilik tarixini Azərbaycanda, digər ölkələrdə olduğu kimi Azərbaycanda da dövlətçilik tarixini təkcə arxeoloji, yəni maddi mədəniyyət abidələri əsasında yox, eyni zamanda yazılı qaynaqlar əsasında da öyrənmək lazımdır. Yəni Azərbaycanın qədim dövrü, dövlətçilik ənillərini öyrənmək üçün deməli, Azərbaycanda ən qədim nəli yazılı mənbələr, bunlar Şumir Akkad yazılarıdır, sonra Astur yazılı mənbələrdir, Urartu yazılı mənbələrdir, Elam yazılı mənbələrdir, bunlar deməli, Mixi deməli, yazılı deməli, sistemi ilə yazılmışdır. Sonradan Azərbaycanda, məsələn, bayaqlar siz qeyd etdiniz, Herodotun adını çəkdiniz, Herodot Erdəmir 6-cı əsrin sonu, Erdəməli 5-ci əsrin əvvəlində yaşamış görkəmli Yunan alimidir, tarixində sayısı hesab edilir və Herodotun tarix əsərində, 12 cildli tarix əsərində Azərbaycanda yaşayan tayfalar haqqında çox geniş məlumat var. Məsələn, Alban tayfalar haqqında, digər tayfalarımız haqqında Herodotun çox deməli, qiymətli deməli, fikirləri var. Yəni, Yunan mənbələri də Azərbaycan tarixini, onun məsələn, əhalinin təsərrüfat fəaliyyətini, ümumiyyətlə, burada yaşayan tayfalar haqqında qiymətli məlumatlar verir. Sonra Daha elm, xanım, çox üzr istəyirəm. Bəzən tarixi geridə elm hesab eləyirlər. Bu dediniz ki, Şumerlərin özlərinin yazılı abidələri olub, yazılı mənbələr olub. Eyni zamanda da Herodotun tarix kitabında da Azərbaycan haqqında dəqiq məlumatlar var. Bu, qədim Azərbaycan tarixi araşdırılarkən müqayisə olunurmu? Yəni, Şumerlərin özləri haqqında yazdıqları və xaricdən baxış, yəni, məsələn, Yunanların Azərbaycan haqqında dedikləri. Bunlar müqayisə olunub, ortaq bir məxrəcə gəlinib tarix öyrənilirmi? Yoxsa, yəni, ancaq qaynaqlanır, məsələn, Şumer tarixi öyrənilsə, Şumerlərin yazdıqlarını əsaslanır. Şumer haqqı yazdı mənbələri Erdəmir 3-cü, 2-ci minilliyə aid olan tarixi hadisələri, faktları öyrənmək üçün yazdı mənbədir. Herodot isə yaşı Erdəmir 6-cı əsrin sonu 5-ci əsrin mənbələrində artıq bu dövrdə Azərbaycan bir tərəfdən Əhəmənilərin hakimiyyəti altında olub, Midiyanın tərkibində olub. Ona görə də Midiyanın tərkibində, Əhəmənilərin tərkibində olan tayfalar haqqında, çünki onlar Yunanistanla müharibə vəziyyətində olub. Onun üçün də Yunan tarixçiləri deməli Yunanistan aparan dövlətlər və onların ərazisində yaşayan xalqlar haqqında çox geniş məlumatlar verirlər. Yəni, Herodot təkcə Azərbaycan ərazisində yaşayan tayfalar haqqında məlumat vermiyib ki, ümumiyyətlə, Əhəməni imperiyasının tərkibində, Midiya imperiyasının tərkibində yaşayan digər xalqlar, tayfalar haqqında, onların fəaliyyəti, təsərrüfat
fəaliyyəti haqqında çox geniş məlumatlar verilir. Və Herodotun Azərbaycan ərazisində, Azərbaycan coğrafi anklavında yaşayan tayfalar haqqında da məlumatları vardır. Və bu da Azərbaycan tarixinin deməli, Erdən vəl 1-ci minillik, onun ortaları və 2-ci yarısı dövrünü öyrənmək üçün çox böyük əhəmiyyətə malikdir. Yəni, biz məsələn istəyərdik ki, həmin Herodotun deməli, Yunan, qədim Yunan dilində yazılan mənbələrini bizim alimlərimiz birbaşa həmin mənbələrdən istifadə etməklə öyrənsinlər. Məsələn, İlyas Babayev, İlyas müəllim, o Leningradda aspiranturada oxuyarkən, deməli, onun müəllimləri Maksimov başqalarından həmin Yunan dilini, qədim Yunan dilini öyrənib. Onun üçün onun elmi əsərləri ona görə böyük dərəcəyə malikdir ki, o həmin elmi mənbələri rus tərcüməsində, başqa xalqların dilini tərcüməsində yox, məhz Yunan birbaşa mənbədən öyrənib. Ona görə də bu əlbəttə ki, bu Azərbaycan tarixinin həmin dövrünə, keçmiş dövrünə öyrənmək üçün o dövrdə Azərbaycan tayfaları haqqında həmin dillərdə yaşamış, yazılmış mənbələri öyrənmək çox böyük əhəmiyyətə malikdir. Yəni Azərbaycan. Anar mənim dayaqlar siz qeyd elədiniz ki, ümumiyyətlə tarixin öyrənilməsində incəsənətin, milli mədəni irsin böyük əhəmiyyəti var həmçinin. Bu mədəniyyət irslərinə həmçinin də eposların eposlar da aiddir. Eposlar da belə deyək şifahi xalq ədəbiyyatı nümunəsi olsa da, eyni zamanda tarixin, qədim tarixin öyrənilməsinə böyük köməklik göstərir. Bu eposların günümüzə qədər gəlib çıxmasında lalaqrafların da böyük əhəmiyyəti var, yəni böyük rolu var. Yunan tarixi niyə günümüzə qədər geniş öyrənilir? Çünki onların kifayət qədər eposları var. Bu eposları öyrənilər, günlərək, müasir dövrə qədər yaşadanlar var. Bəs Azərbaycanda müqayisə eləsək. Yunan tarixinin belə desək, ən gözün nümunələrindən biri Homer'in yaratmış olduğu İlyada və Odisseya əsərləridir. Və o orada sırf Yunanların qədim dini inancları, onların yaşam tərzləri, məişət həyatları, qəhrəmanlıq və şücaətləri haqqında xeyli sayədə geniş yer vermişdir. Və təbii ki, bizim də məhz etnografik cəhətdən öyrənilməsi üçün tariximizin Dədə Qorqud kimi, Koroğlu kimi dastanlarımız vardır. Məhz o 7-ci əsrə aid olan Dədə Qorqud eposunu belə götürsək, öyrəndikdə, onu tədqiq elədikdə sırf həmin dövrdə və ondan da daha qədim dövrdə Azərbaycan xalqlarının hansı formada yaşaması, onların hansı səcərəyə malik olmasını, adət-ənənələrinin necə formalaşması, məhz onlarda bir o türk qəhrəmanı kimi kişilərin mövqeyi, qadınların namusu, qeyrəti bu qismdən öyrənilməsində çox böyük əhəmiyyəti vardır. Və məhz nəsildən nəsilə də bu epos ötürüldükcə xalqımız həmin epostan özünə nümunə götürmüş və təsadüfi deyil ki, məhz Azərbaycan xalqının, bir Azərbaycan xalqının formalaşması prosesi də bir neçə mərhələdən keçmişdir və Azərbaycan xalqının formalaşması prosesinin ilkin mərhələlərindən biri kimi də məhz bu şifahi xalq yaradıcılığının nümunələrini biz qeyd edə bilərik. Çünki biz ilk formalaşmanı haradasa aid edirik Atropatena və Albaniya dövrünə, çünki həmin dövrə qədər Azərbaycan ərazisində yaşamış tayfalar müxtəlif formada, ələxsus da şimal hissəsində yaşamış tayfalar müxtəlif formalarda olmuşlar və məhz Albaniya dövləti yarandıqdan sonra onlar birləşmişdirlər. Və məhz erkən orta əsrlərdə də həmin xalqların formalaşması və sonradan Ərəb işğalçılarına qarşı, bundan qabaqki dövrdə Sasanilərə qarşı olan mübarizəsində də məhz biz bu şifahi xalq ədəbiyyatının nümunələrində rast gələ bilərik ki, qəhrəmanlıq mücəssəbəsi kimi bu eposun rolu böyükdür. Koroğlu dastanı da həmçinin, Koroğlu da məhz orta əsrlər dövründə xalqımızın o işğalçı qüvvələrə qarşı, ədalətsizliyə qarşı çıxmasını və bizim xalqımızın o bu ədalətsizliyə qarşı çıxaraq hansı hisslərlə qarşılaması, onlara öz qəhrəmanlığını göstərməsi məncə məsələ tariximizin öyrənilməsində mühüm əhəmiyyət kəsb edir. İlham müəllim, ədəbiyyatda intibah dövrü var. İntibah dövrü deyilən bir dövr var. 11-12-ci əsrlər götürülür, qızıl dövr. Tarixin də belə bir dövrü varmı? Əgər varsa, Azərbaycan tarixinin intibah dövrü hansı dövrlərə aid etmək olar? Qızıl dövr. Məli, Azərbaycan tarixinin
deməli intibah dövrü elə 11-12-ci əsrlərdə məsələn Eldənizlər dövləti meydana gəlməsi bu Azərbaycanda dövlətçiliyin deməli inkişafı nöqteyi nəzərində böyük əhəmiyyətə malikdir. Yəni 11-ci 12-ci əsrin və 1-ci yarısında Eldənizlər dövlətinin yaranması ilə həm də Azərbaycanda təkcə dövlətçilik ənənələri tezdən yerindən bərpa edilmədi, eyni zamanda mədəniyyət də onun müxtəlif sahələri də inkişaf etdi. Məsələn Azərbaycan xalqının dövlətçilik tarixində çox böyük əhəmiyyətə malik olan dövrlərdən biri Qarabağlı Afğan dövlətinin yaradılmasıdır. Səfəvilər dövlətinin yaranması əlbəttə ki, Azərbaycan tarixində çox mühüm əhəmiyyətə, möhtəşəm əhəmiyyətə malikdir. Çünki məhz həmin dövlətin tərkibində Səfəvilər dövlətinin meydana gəlməsi və inkişafından sonra Azərbaycanın bütün cənub və şimal torpaqları şübhəsiz ki, digər regionun ölkələri də bu dövlətin tərkibinə daxil edilmişdir. Ancaq Səfəvilər dövlətinin yaradılması Azərbaycan tarixi üçün böyük əhəmiyyətə malikdir. Çünki o mənada ki, bu həm də Azərbaycan dilinin dövlət dili səviyyəsində belə qaldırılması nöqteyi nəzərindən Səfəvi hökmdarı Şah İsmayılın xidmətləri əvəzsizdir. İndi təbii ki, məsələn Azərbaycanda dövlətçinin olması bizim xalqımız üçün böyük sərvətdir. Çünki Səfəvilər dövləti düz imperiyadır. Onun tərkibində təkcə Azərbaycan şimal və cənubu daxil deyil ki, eyni zamanda Gürcüstanın şərqi səsə daxil idi. Əslində elə Gürcüstanın şərqi də, Tiflis və ərazisi də uzun əsrlər boyu türklərin yaşadığı bölgədir. Bunu ərəb tarixçiləri hələ o vaxt 7-ci, 8-ci əsrlərdə Azərbaycanda xilafət hakimiyyət dövründə deyirlər ki, Tiflis və onun bölgəsi bu türklərin yaşadığı bölgədir. Və digər məsəl ölkələrdə İran bütünlükdə Səfəvi dövlətinin hakimiyyəti altında olub, tərkibində olub və İraqın da bir hissəsi. Səfəvilər imperiyasının dağılması bu müxtəlif daxili və xarici səbəblər nəticəsində baş vermiş. Bu prosesdən sonra Azərbaycanda dövlətçilik aradan qalxmadı ki. 1736-cı ildə Səfəvilər dövlətinin ərazisində dövlət yaratmış Nadir Şah, o da Azərbaycan Əfşarlar İmperiyasını yaratdı. O, Azərbaycan tayfalarından olan Əfşar tayfasının görkəmli bəli Türk tayfası idi. Onun üçün bu, hal-hazırda müasir tarixşünaslığımızda bu Azərbaycan Əfşarlar İmperiyası kimi belə qeyd edilir. Bu da həmin dövlətin çox az yaşamasına baxmayaraq və onun 1747-ci ildə Nadir Şah vəfatından sonra dağılmasına baxmayaraq dövlətçilik ənənələrimiz məhv olmadı. Çünki xanlıqlar deyilən Azərbaycan arasında şimal və cənubunda təqribən 20-yə qədər müstəqil feodal dövlət yarandı. Həm daxili, həm də xarici səbəblərə görə Azərbaycanda vahid dövlət yaratmaq mümkün olmadı. Ancaq xanlıqların yaranması şimal və cənubi Azərbaycanda bu dövlətçilik ənənələrinin davam etdirməsinin inkişafında mühüm mərhələdir. Və xanlıqlar deməli o mənada bizim dövlətçiliyimiz baxımından böyük əhəmiyyətə malikdir ki, bu dövlətlər Azərbaycan xanlıqları Azərbaycanda həm təsərrüfatın inkişafında, deməli ölkəmizin başqa qonşu deməli hücumlardan müdafiəsi nöqteyi nəzərindən, təsərrüfatın, mədəniyyətin inkişafı nöqteyi nəzərindən bu xanlıqların çox böyük rolu olmuşdur. Xüsusilə son dövrlərdə Azərbaycan dövlət müstəqimi bərpa etdikdən sonra bu xanlıqlar haqqında çox geniş monoqrafiyalar, tədqiqatlar aparılmış Azərbaycan Milli Elmlər Akademiyası Tarix İnstitutu tərəfindən və həmin xanlıqların məsələn, əvvəllər ümumiyyətlə Sovet dövründə tədqiq edilməyən, ümumiyyətlə dərsliyə daxil edilməyən xanlıqların Azərbaycan tarixində rolu haqqında çox geniş məlumatlar verilmişdir. Məsələn, İrəvan xanlığı haqqında ümumiyyətlə biz elə bir ətraflı məlumatla malik deyildik. Ancaq Elmlər Akademiyasının əməkdaşları Cənab Prezidentin göstərişi ilə İrəvan xanlığı haqqında, sonra Azərbaycanda bu məsələn sultanlıqlar var idi. Bunlar yarım müstəqil feodallıqlardır, Qazax, Elisu və digər bu sultanlıqlar haqqında, Şəki xanlığı haqqında və digər Cənubi Azərbaycan xanlıqları haqqında bizim məlumatlarımız son dərəcə az idi. Bu xanlıqlar haqqında bu araşdırmaların, tədqiqatların yaradılması bu Azərbaycanda dövlətçiliyin deməli davam etdiyini və xalqımızın deməli inkişafında bir öz milli varlığını qorub saxlamaqda həmin dövlətlərin əhəmiyyətini öyrənmək baxımından böyük əhəmiyyətə malikdir. Bu Nadir Şahın ölümündən sonra xanlıqlar yarandı. Təbii ki, bütün xalq, bəzən tarixçilər belə hesab edirlər ki, Nadir Şahın ölümündən artıq feodallar hamısı parçalandı, dövlət parçalandı və xanlıqlar yarandı. Təbii ki, xanlıqlar da hamısı eyni vaxtda yaranmadı. Bəs ilkin Azərbaycan ərazisində mövcud olan ilkin xanlıqlar hansılar olur? Yəni müxtəlif mənbələrdə müxtəlif adlar göstərilir bəzən. Biz
Səfəvilər dövlətindən danışdıqda təbii ki, Azərbaycan tarixinin şanlı səhifələrindən birini də təşkil edən Səfəvilər dövlətidir. Və orta əsrlərdə dünya üzrə iki super dövlət var idisə, mən belə başa düşürəm ki, biri də Səfəvilər dövlətidir. Çünki bu bizim özümüz üçün də çox qürur verici bir hal idi ki, 2 milyon kvadrat kilometr əraziyə malik olan bir dövlət idi. Təbii ki, müəyyən o siyasi proseslərdən Səfəvilər dövləti zəiflədikdən sonra Nadir Şahın yaratmış olduğu imperiya yaranır. Nadir Şah imperiyası yaranır. Ancaq Səfəvilər dövlətinin o son dövründə, dönəmində hardasa 18-ci əsrin əvvəllərində artıq Azərbaycan torpaqları Osmanlı və Rusiya tərəfindən, Xəzərsarlı vilayətlər ruslar və Azərbaycanın qərb torpaqları isə Osmanlılar tərəfindən işğal edildi. Və bu işğaldan sonra həmin bu hər iki imperiya Azərbaycanda öz idarəçilik sistemini yaratmağa başladılar. Osmanlılar öz ərazilərində olduğu kimi Azərbaycan torpaqlarında sancaqlıqlardan ibarət olan bir inzibati idarəçilik sistemi yaratdılar. Ruslar isə Azərbaycan ərazisində qəza tipli idarəçilik sistemini həyata keçirdilər. Yəni, burada əsasən hərbi idarəçilik sistemi idi. O cümlədən də Azərbaycanın şimal hissəsində yerləşən Quba ərazisindədir. Mən belə hesab edirəm ki, Quba Hüseyin Əli xan 1726-cı ildə Çar tərəfindən bu əraziyə hakim təyin edildi və bu ərazidə sırf Quba bu Dərbənddən tutmuş da Beşbarmaq dağına qədər olan əraziyə olan hakim. İndiki Siyazan ərazisinə qədər olan ərazinin hakimi idi. Və mən belə hesab edirəm ki, Qubanın, Quba xanlığının tarixi buradan başlayır ki, sırf çünki onların özlərinin daxili müstəqillikləri var idi. Xarici siyasətdə Rusiyadan asılı olsalar da daxildə sırf özlərinin inzibati cəhətinin idarəçilik sistemi var idi müstəqil şəkildə. Və sonradan 1736-cı ildən sonra da hansı ki Səfəvi dövləti süquta uğradıqdan sonra Nadir Şah imperiyası yaratdı. Məhz bu əraziyə o Nadir Şah dəlalət edə bilmirdi. Çünki biz tarixdə belə görürük ki Nadir Şah imperiyası 1747-ci ildə Nadir Şah süqəst edildiyən sonra Azərbaycan ərazisində feodal pərakəndə dövrü yarandı və bu məqamdan istifadə edərək Azərbaycan ərazisində xanlıqlar yaranmış oldu. Lakin bu dövrdə artıq Quba əməlli başlı xanlıq idi və öz siyasətini həyata keçirdirdi. 1743-cü ildə müstəqilləşən Şəki xanlığı var. Bəzən iş müstəqil xanlıq kimi Şəkini deyirlər. Ancaq ki, məhz bu sadaladığım səbəblərə görə Quba xanlığı Şəkidən də daha qədimə gedib söylənir. Düzdür, xanlıqlarımız istər Qarabağ xanlığı olsun. Qarabağ xanlığında Pənah bəy idi. Orada hakimiyyətdə hələ xanlıq deyildi. Sonra 1748-ci ildən artıq o xan kimi fəaliyyət göstərməyə başladı, xan statusu aldı və o cümlədən artıb 40-cı illərin sonlarında Azərbaycan ərazisində 20-dən yuxarı xanlıqlar yarandı. Bu, ən güclü feodallıqlar özlərinin dövlət quruluşlarını yaratdılar və xanlıq kimi adlanmağa başladı. Bundan başqa, Cənubi Azərbaycandan fərqli olaraq Şimali Azərbaycan ərazisində xanlıqlarla yanaşı məlikliklər, cəmaatlıq və sultanlıqlar da var idi ki, bunlar da öz inzibati quruluşuna görə, siyasi quruluşuna görə müstəqil feodal dövlətlər idilər. Və bu xanlıqların bir-birlərlə münasibətlərinə gəlincə isə bu dövrdə Azərbaycan tarixində çox belə həm şanlı dövrdür, həm də çox belə qarışıq bir dövrdür. Çünki ona görə ki, feodal əram mühabələrlə yadda qalan bu dövrdə əsasən güclü feodallıqlar özlərinin hakimiyyətini bütün Azərbaycan ərazisində bərqərar etmək istəyirdi. Bunun da əsas səbəblərindən biri ondan ibarət idi ki, məhz feodal pərakəndəliyi dövrü biz tarixə nəzər salsaq, hansı dövlətlərə fikir versək ki, həmin dövlətlərin ərazisində feodal pərakəndəliyi dövrüdür, həmin dövlətlər kənar qüvvələrin təzyiqlərinə daha tez məruz qalırlar və həmin dövlətləri işğal etmək, digər dövlətdən asılı vəziyyətə salmaq daha rahat olur. Məhz bu sahədə də Azərbaycanda o feodal xanlıqlar dövrünün mərkəzləşdirilmə dövrü kimi nəzərdə çarpır ki, bu dövrünü baxdıqda istər Şəki xanlığının, istər Quba xanlığının, Qarabağ xanlığının, Cənubi Azərbaycan ərazisində Urmiya xanlığının mərkəzləşmə ilə bağlı apardığı siyasət çox qənaətbəxşdir. Bu sahədə ən diqqətə
önə çəkiləsi məqamlardan biri Qubalı Fətəli xanın mərkəzləşdirmə siyasətinin aparması idi ki, burada da buna qismən nail ola bilmişdi və Şimal-Şərqi Azərbaycan dövləti yarada bilmişdi və bu dövlət bir neçə xan, Azərbaycan xanlığını Dərbənddən tutmuş ta bir Qarabağda artıq o dayandı. Cənubi Azərbaycana qədər 1783-cü illə Təbrizə qədər gedib çıxmışdı Fətəli xan və bu ərazinin Azərbaycanın birləşdirilməsi uğrunda aparılan böyük bir siyasət idi və bu tarixdə ona görə də Fətəli xanın bir şəxsiyyət kimi, tarixi şəxsiyyət kimi qalmasına xidmətləri böyük olmuşdur. Siz Anar müəllimin dediklərinə, yəni bu ilkin Quba xanlığı və sonraki sonradan digər xanlıqlar formalaşanda yenidən yaranan Quba xanlığı. Bu fikirlə razısınız mı? Yəni, çünki biraz təzadlar var tarixdə Quba xanlığının tarixi ilə bağlı. Deməli, Quba xanlığı 1726-cı ildə Anar müəllim dedi, birinci Pyotr vəfatından sonra hökumət onun məndə həyat var. Yəni, çox üzr istəyirəm. Bəziləri deyir ki, yəni, o müstəqil, yəni Rusiyaya yönümlü, tam müstəqil deyildi. Rusiyadan asılı bir feodal dövlət idi. Özü müstəqilliyi yox idi. Tam xanlıq kimi. Onu xanlığa landırmaq olmaz. Ona görə də onun fəaliyyəti tam müstəqil xan kimi tanımırlar. Yəni, xanlıq fəaliyyəti kimi tanımırlar. Yəni, xanın özünün pul olmalıdır, möhürü olmalıdır. Yəni, Hüseyin Əli xanın möhürü yox idisə, deməli, onu xanlıq adlandırmaq olmaz. Buyurun. Hüseyin Əli xan 1726-cı ildə 1-ci Yekaterin tərəfindən Azərbaycanın şimal Quba Rusda bölgəsinə xan təyin edilmişdi. Bu da ki, bu ərazilər də Rusiyanın hakimiyyəti altında idi. Niyə görə? Çünki 1722-23-cü illərdə 1-ci Pyotrun Xəzəryanı bölgələrinə hücumundan sonra Dərbənddən ta Gilana qədər Xəzəryanı bölgədə Rusiyanın hakimiyyəti altına keçdi. Bunu Osmanlı dövləti də 1724-cü ildə təsdiq etdi. Sonra 1725-ci ildə Pyotr vəfatına öləndən sonra onun yerinə 1-ci Yekaterina gəldi və bu ərazilərin mənsubiyyəti haqqında Osmanlı dövləti ilə Rusiya arasında dəqiqləşmələr aparmalı idi və 1727-ci ildə Nabur deyilən yerdə Şamaxı yaxınlığında orada müqavilə imzalandı. Həmin müqaviləyə görə Xəzəryanı bölgələrin Rusiya mənsub olmasını Osmanlı dövləti Sultan hökuməti təsdiq etdi və Rusiya hökuməti isə Azərbaycanın digər bölgələrinin Osmanlı dövlətinin hakimiyyəti altında inzibati ərazi kimi olması faktını təsdiq etdi. İndi bu ərazilər vaxtilə Səfəvilərə mənsub idi və Səfəvilər niyə görə öz münasibətini buna bildirmirdi? Çünki Səfəvi dövləti bu zaman deməli ağır vəziyyətdə idi. 1722-ci ildə Səfəvi hökmdarı Sultan Hüseyn Əfqanların hücumları nəticəsində Əfqanıstanda deməli İsfahanda sarayda deməli həbs edildi və ailəsi ilə birlikdə məhv edildi. Bir oğlu Təhmasi Mirzə İsfahandan qaçır və gəlir Astrabadda özünü şah elan etmişdi. O öz nümayəndəsin, yəni İsmail bəyi 1723-cü ildə sentyabr ayında Peterburqa göndərmişdi ki, o Xəzəryanı bölgələrin Rusiya tərəfindən işğalına imkan verməsin. Ancaq İsmail bəy öz deməli hökmdarının, yəni ikinci təmasının göstərişlərinə əməl etmədi və Xəzəryanı bölgələrin Rusiyanın keçməsi haqqında deməli öz başına müqavilə imzaladı. 1723-cü ildə sentyabr 12-sində Peterburq müqaviləsi. Yəni, Səfəvi dövləti o dövrdə dağılıb gedirdi. Bundan istifadə edən Osmanlı dövləti, dediyim kimi, Gürcüstanı ələ keçirdi, Azərbaycanın şimal və şəhərini zəbt elədi, Xəzəryanı bölgələr keçdi Rusiyanın hakimiyyəti altına. Bu Xəzəryanı bölgələrdə Rusiya, təbii ki, öz inzibati deməli, ərazi vahidlərini yaratmalı idi. Ona görə də 1727-ci Nabuls Suri müqaviləsindən sonra yerli hakimləri, deməli şah, deməli Rusiya hökuməti, Çar hökuməti yerli hakimləri Rusiya mövqeyində duran şəxsləri deməli hakimiyyətdə saxlayırdı. Və təbii ki, Hüseyin Əli xan 1726-cı ildə Yekaterina Çar Rusiya Çarı İçərisi tərəfindən oraya xan təyin edərkən müstəqil hökmdar kimi təyin edilməmişdi. Onun üçün onun ya möhürü olmamalı idi və bu bütünlük də Rusiya Çarının göstərişlərini yerinə yetirən şəxs olmalı idi. Ancaq sonradan Rus qoşunları buradan 1735-ci ildə çıxarılır və o çıxarıldıqdan sonra 1735-ci ildə Hüseyin Əli xan xanlığın idarə etdiyi ərazinin mərkəzin Xudat qalasından köçürdür Qubaya. 1735-ci ildən sonra bu ərazinin, yəni Quba xanlığının mərkəzi yenə də Quba şəhəri idi. Ancaq yenə də müstəqil hökmdar kimi deyildi axı. Çünki Səfəvi dövlətində Nadir xan
real hakimiyyətə keçirdi, rusları tamamilə Xəzəryanlı bölgələrdən çıxartdı və təbii ki, Hüseyin Əli xanın müstəqilliyinə bu, öz hakimiyyəti altında olan ərazilərdə müstəqil hökumət etməyə fəaliyyət göstərməsinə razılıq verə bilməzdi. Hətta Səlyanı da ayırdı, deməli, Qubanın güclənməsinə imkan verməmək üçün ayrıca mahal kimi öz nümayəndəsini təyin etdi. Və yalnız 1747-ci ildə Nadir Şahın ölümündən sonra Hüseyin Əli xan bu ərazini, yəni Quba ərazisini bu bölgəni xan kimi idarə etməyə başladı. Hüseyin Əli xan əlbəttə möhürü, deməli, bu möhür yaratmaq o qədər asan məsələ deyil, onun üçün də möhürü ümumiyyətlə pul vahidi olmayan, birinci növbədə pul vahidi olmayan yerli hökmdar özünü müstəqil hökmdar hesab edə bilməz. Təbii ki, Qubada müxtəlif pullardan istifadə edilirdi tədabildə. Həm Rus pulları, məsələn İran pulları, sonra Osmanlı dövlətinin pulları. Yəni, dövləti yaratmaq o qədər da asan məsələ deyil. Dövlətin, məsələn, atributlarından biri təkcə pul deyil ki, eyni zamanda bayraqdır, sonra onun müstəqil hamı tərəfindən təsdiq edilmiş inzibati ərazi olmalıdır. Hüseyin Əli xan bu işləri həyata keçirmək üçün bir sıra addımlar atırdı. Məsələn, Qubada möhtəşəm xan sarayı tikdirmişdi, inzibati mərkəz kimi. Və Hüseyin Əli xanın indi deməli, tam müstəqil hökmdar olmaması ta 1758-ci ilə qədər xanlığı idarə edib. Baxın, müəllim qeyd elədi ki, möhtəşəm bir saray tikdirmişdi. Həmin saraydan hansı izlər qalıb bugün Qubada? Yəni, o tarixi öyrənmək istəyinizsə? Mən əvvəlcə bir fikir bizə müdaxilə edib. Çünki biz, mən nəyə görə etdim bir axı o fikri ki, Nadir Şah bizim ərazidə, məsələn, biz Şəkidə görürdük ki, orada Hacı Çələbi ilə bağlı, digər insanlarla bağlı Şəki ərazisində, Şəki xanlığı ərazisində daha çox nüfuz edirdi. Ancaq ki, mən elə başa düşürəm ki, mənim öz fikrimcə, Hüseyin Əli xanın xüsusi nüfuzu olub ki, Nadir Şah ilə Quba xanlığı arasında bir o qədər diqqətə cəlb edən məqamlar olmayıb. Bu ərazi... Hüseyin Əli xan özünü aparmırdı Hüseyin Əli xan. Ona görə Nadir xan onun yeri, bu ərazini idarə etməsinə razılıq verib, ancaq güclənməsinə imkan verməmək üçün Salyanı ayırıb bu var. Ayırıb, hə, Salyanı ayırıb. O digər bir məqam ki, o sarayın bugünkü gündə əfsuslar olsun ki, o, biz ədəbiyyatda da var, biz tarixi mənbələrdə də rast gəlir ki, Qubanın mərkəzində hətta deyir, pəncərləri Qudyal çayına açılan möhtəşəm bir saray tikilmişdi. Ancaq ki, əfsuslar olsun ki, bugünkü gündə həmin sarayın izlərinə rast gəlmir. Ehtimallara görə Quba şəhərinin mərkəzində o meydan ərazisi meydan ki var. Tərəfdə, o meydan ərazisində de orada Sovet dönəmində orada bir Gülistan adlı yeraltı restoran fəaliyyət göstərir. O restoranın adı da bəlkə təsadüf olmur. O restoran düşdüyüdə, həmin əraziyə düşdüyüdə biz orada görürük ki, həqiqətən də qədim orada ornamentlərə malik olan tikili padvallar var və o padvallar da bir növ kərvasara tipindədir. Və onların silsiləli şəkildə tikintisi çaya tərəf gedir. Və məscidin, Cümə məscidinin alt hissəsində də bu izlər rast gəlinir və hətta Cümə məscidindən sonraki küçədə də evlər var, qədim evlər var. O qədim evlərdə də indi də qazıntılar zamanı evlərdən sonra bir təmir işlə həyata keçirdəndə evlərin altında qədim hündür padvallara rast gəlinir və bu padvallar da həmin orta əsrlərə aid olan tikillərlə. Tikillər vardır ki, həmin dövrün memarlıq xüsusiyyətlərini özündə əks etdirir. Və ehtimal olunur ki, məhz həmin ərazidə yerləşib saray. Çünki həmin ərazidən də həqiqətən də çaya da görünüş daha yaxşı şəkildə var və Qudyal çayı da daha yaxşı şəkildə görünür. Belə fərziyyələr var. Bəlkə müəllimin başqa fikirləri varsa. Yəni, sizcə bu düşünülmüş bir siyasətin nəticəsidir. Çünki 19-cu əsrin ortaları, daha sonra 20-ci əsrin əvvəllərində artıq Azərbaycanda iki coğrafi mövqe anlayışı vardı. Şimali, Cənubi Azərbaycan söhbətləri oldu. Yəni, bütün bunlar, yəni o sarayın izlərini itirilmə, Azərbaycanı birləşdirən vahid bir dövlət kimi xanlıq olsa da, yəni böyük bir əraziyə malik olan bir xanlıq idi Quba xanlığı. Yəni orada o sarayın izlərinin qalmamağı, hətta müəllim dedik Gülistan adlı restoran açır ruslar. Bütün bunlar düşünülmüş siyasət idi sizcə? Gülistan sarayı bir Sovet dövründə tikilib. İndi saatində orada, hə, o Gülistan da adı qoyulub da. Çünki Gülistan İram, yəni Gülcənnət vətən, onda o Bakı xanlığının əsərinin adından götürülüb və bu bölgədə mən Gülistan İram, Azərbaycanı və bu bölgəni Bakı xanlığı Gülistan İram adlandırırdı.
Ancaq belə bir möhtəşəm sarayın olması Məltar Parkda da var və Qubanın çox möhtəşəm qala divarları var idi. 10 metr hündürlüyündə həmin divarlardan qətən əsər əlaməti qalmayıb. Hətta o dərəcədə möhtəşəm qala divarları olub ki, Quba şəhərini əhatə edən bu qala divarları. Onun da 3 qapısı olub girişi. Və o 1837-ci ildə 12 bin nəfərli Quba üsyançıları cəmi 500 nəfər Rus qarnizonunun qorduğu Quba şəhərini həmin divarları görə elə keçirə bilməyib. Çox möhtəşəm qala divarları var idi, onlardan da heç bir iz toz mən qalmayıb. Bu, əlbəttə ki, Qubax xanlığı Rus müstəmləkə sarətinə qarşı ən fəal mübarizə aparan xanlıqlardan biri olub. Xüsusilə Şeyx Xəlil xanın hakimiyyət dövründə, 30-cu illərdə, 1810-cu ildə Qubada müstəmləkə sarətinə qarşı üsyan olub. 1837-ci ildə 30-cu illərin ən möhtəşəm üsyanı məhz Quba əhalisi tərəfindən həyata keçirilib. Bu qədər, məsələn, azadlıq sevər bir xalqın həm mübariz ruhunu qırmaq üçün təbii ki, Rus müstəmləkə sarəti güya şəhəri genişləndirmək, böyütmək adı ilə həmin qala divarlarında o möhtəşəm abidələri də yerlə yiqsan etmişdir. Hal-hazırda baxın, bu tarixi dönəmi öyrənən hansı tarixi abidələr qalmaqdadır, mövcud olan? Bu dövrünə bağlı əfsuslar olsun ki, biz o xanlıq dövrünü özündə əks etdirən bir Quba şəhərinin özündə abidə yoxdur. Sadəcə o Quba xanlığının reallığını özündə sübut elətdirən bir Dərbənddəki Dərbənd qalasıdır. Quba xanlığının tərkibində olub. Hə, Dərbənd Quba xanlığının tərkibində olduğuna görə. Ancaq Quba şəhərinin özündə əfsuslar olsun ki, müəllim də, Elxan müəllim də düzgün buyurdu, o 10 metr hündürlüyündə olan çox maraqlı bir şeydir ki, 10 metrliyində olan hündür qala divarlarının heç olmasa bir bünövrəsinin izi qalardı. Bu, məncə, mən belə başa düşürəm ki, bəlkə də o, istər Çar Rusiyasının, istər ümumiyyətlə Rusiya İmperiyasının bəlkə də avanturist siyasəti idi ki, o bizim o tarixi köklərimizdən uzaqlaşmağımız üçün həyata keçirmiş olan bir tədbir olub. Onları söküblər, dağıtıblar, ümumiyyətlə tarixi siliblər. Burada yəqin ki, bədnam ermənilərin də rolu böyük olub. Dini təyinatda, məsələn, obyektlər niyə qədər qalır? 19-cu əsrə aid olan, sonra deməli, çökəkən çuxur hamamdır. İndi bəzi məlumatlar 18-ci əsrin sonundan deməli, artıq fəaliyyət göstərir. Bu, həm də Azərbaycan Qubada yüksək şəhər mədəniyyətinin olmasını göstərən faktdır. Bir də yaşayış indi məskənlərimizə, Quba onun ətrafındakı bölgələrdə bizə qədim qalaçılar Söyüb kəndində deməli, qədim qalaçı qalır. Sonra, məsələn, bizim bölgədə tutaq ki, Çara qalı var. Deməli, bu hələ erkən orta əsrlərə, 4-5-ci əsrlərə Sasani hakimiyyət dövrünə aid olan möhtəşəm bir müdafiə xarakterli deməli, qaladır. Çara qala. Yəni, bu bir şimal şərq bölgəsinə aid olan digər tarixi abidələrdir. İndi növbəti verilişlərdə yəqin ki, biz deməli, həm Quba, həm də ki, Azərbaycan digər bölgələrində Azərbaycan tarixinin möhtəşəm izlərini göstərən tarixi abidələr haqqında da yəqin ki, əlavə verilişlər hazırlayarsınız. Orada bir qədər geniş məlumat vermək olar. Söhbətimiz çox maraqlı oldu. Buna görə sizə öz təşəkkürümü bildirirəm. Təbii ki, Azərbaycan tarixi qədim olduğu qədər də həddindən artıq genişdir. Bunu bir verilişə sığdırmaq mümkün deyil. Amma çalışdıq. Çalışdıq ki, azca da olsa keçmişə baxış eləyək, Azərbaycan tarixinin keçmişinə baxış eləyək. Çox sağ olun.